neçə gün öncə Benyamin Netanyahu'nun BMT'ye müraciəti heç bir nəticə verməyib. Sülh məramlıların Livandakı döyüş bölgəsindən çıxarılması ilə bağlı İsrailin baş nazirinin tələbi qəbul olunmayıb. BMT sülh məramlıları geri çəkilməyəcək. Qeyd edək ki, Livanla İsrail arasındakı bufer zonada BMT'nin təxminən 10 minə yaxın müvəqqəti qüvvəsi mövcuddur. BMT sülh məramlıları Livandakı mövqelerinde kalacak. Bunu BMT baş katibinin sülh məramlı əməliyyatlar üzrə muavini Jean-Pierre Lacroix bəyan edib. As you know, the decision was made. İsrail müdafiə qüvvələrinin mavi xəttə yaxın mövqeləri boşaltmaq çağırışına baxmayaraq, BMT-nin Livandakı müvəqqəti qüvvələrinin hələlik bütün mövqelərində qalması qərarı alınıb. Bu səhər bunu baş katib də təsdiqləyib. Bu məsələ ilə bağlı icraiyyə komitəsinin iclasını keçirdi və onu da vurğulamaq istəyirəm ki, bu bir sıra elementlər və meyarlar əsasında çox diqqətlə düşünülmüş qərar idi. Və təbii ki, sülh məramlıların təhlükəsizliyi prioritetdir. O, sülh məramlı missiyanın mütəmadi olaraq həm İsrail, həm də Livan hakimiyyəti ilə təmasda olduğunu bildirib. Buna baxmayaraq, İsrailin başnaziri Benyamin Netanyahu növbəti dəfə BMT-nin sülh məramlı qüvvələrini Livandakı döyüş zonasını tərk etməyə çağırıb. İsrailin BMT'nin sülh məramlı personalını məqsədli şəkildə vurması ilə bağlı ittihamlar tamamilə yalandır. Bu tam əksinədir. Biz dəfələrlə onlardan döyüş zonasını müvəqqəti tərk etməyi xahiş etmişik. İsrail sülh məramlarla döyüşmür. O, Livan xalqı ilə də döyüşmür. O, İran və Hizbullahın sadiq simaları ilə döyüşür. Hansı ki, Livan ərazisindən İsrailə hücum məqsədi ilə istifadə edirlər. Hizbullah İsrail şəhərlərinə zərbə endirərkən, sülh məramların obyektləri və mövqelərindən sığınacaq kimi istifadə edir. BMT-nin təxminən 10 minə yaxın müvəqqəti qüvvəsi Livanla İsrail arasındakı bufer zonada yerləşdirilib. Həmin qüvvələr əvvəlcə BMT Təhlükəsizlik Şurası tərəfindən 1978-ci ilin martında İsrail qoşunlarının Livandan çıxarılmasını təsdiqləmək, beynəlxalq sülh və təhlükəsizliyi bərpa etmək və Livan hökumətinə bu ərazidə effektiv səlahiyyətlərini bərpa etməkdə kömək etmək üçün yaradılıb. 1982 və 2000-ci ildə mandata iki dəfə düzəliş edilib. 2006-cı ildə isə BMT Təhlükəsizlik Şurası sülh məramlı qüvvələrin mandatını artırıb. Mavi xəttə gəlincə, Livanın cənub sərhədi boyunca 120 km uzanan bu xətt 2000-ci ildə Birləşmiş Millətlər Təşkilatı tərəfindən yaradılıb və Livan və İsrail silahlı qüvvələrini ayırır.